Növbəti toxum sərgi satış yarmarkası Xaçmazda təşkil olunub, ölkə üzrə keçirilən sayca 6-cı yarmarkada 20-dən çox toxumçu fermer iştirak edib. Sərgi satış yarmarkasında 30-dan çox sortun toxumu təqdim edilib. Yarmarkada Xaçmazdan olan fermerlərlə yanaşı Quba, Qusar, Siyəzən həmçinin digər rayonlardan olan fermer və toxumçular təmsil olunublar. Fermerlər yerli sortların toxumlarına maraq göstəriblər. Keçirilən yarmarkalarda fermer və toxumçuları maraqlandıran suallar ətraflı cavablandırılıb və geniş müzakirələr aparılıb. Toxum sortlarının seçilməsi, toxumun təmizlənməsi, dərmanlanması, səpinin aparılması qaydaları haqqında ətraflı məlumatlar verilib. Yarmarka çərçivəsində toxumçuluğa aid fotosərgi də nümayiş etdirilib. Gələcəkdə toxum bazarının daha da inkişaf etdirilməsi üçün satış yarmarkalarının əhatəsinin genişləndirilməsi nəzərdə tutulub. 6 bölgədə keçirilən yarmarkanın yekununda apardığımız o statistik rəqəmlər də var, müşahidələr də, monitorinqlər də göstərir ki, kifayət qədər maraq vardı yarmarkalarımıza və artıq o fermerlərin ki, yaxşı toxumu hardan alaq sualı arxa mərhələdə qalır. Biz artıq bu mərhələni keçmiş sayılırıq. Çünki bura gələn fermerlər özləri ən müxtəlif toxumçuluq təsərrüfatları tərəfindən satışa çıxarılan, sərgilənən toxum növlərlə tanış olurlar, xüsusiyyətlərlə tanış olurlar və biz hesab edirik ki, payızlıq əkin ərəfəsində bu cür yarmarkaların təşkili nəticə etibarilə fermerlərimizin daha düzgün toxum seçimi etməsinə səbəb olacaq.